Qardaşım, sənə bir dənə ev tapmışam. Xırdalan şəhəri Kristal Abşeron yaşayış kompleksində bütün əşyalarla birlikdə hazır köç yaşa vəziyyətdə. Kupçası da əldə, 45 kvadrat. Keçək mənzillə tanış olaq. Əsas kəsib bu qapıdan içəri daxil oldum. Yerlər sizi döşəmədir. Burada paltar asmaq üçün yer nəzərdə tutulub. Burada hamam sanuzelidir. Duş kabinə kimi yığılıb, hamısı hazır vəziyyətdədir. Nəzərə çatdıram ki, sənədi kupçada bütün əşyalarla satılır. Heç bir əlavə əşya tələb eləmir. Televizoru, stol, stulu, mətbəx mebeli, soyuducusu, paltar yuyanı, kondisioner, hər şey mövcuddur. Bir otağın iki otağa düzəlmə zal, studiodur. Bu baş tərəfində gördüyünüz zaldır, paltar yuyan, soyuducu, qaz aspiratoru, hər şey hazırdır. Divanıdır, stol, stuldur, rahatlıqla alıb kirayə də verə bilərsiniz. Stil sistemi kombidir. Burada yerləşir evin yataq otağı. Yataq otağının özünün müstəqil bir pəncərəsi var. Gördüyünüz kimi şkafıdır, yataq dəstəsidir, hər şey mövcuddur. Buradan da balkon hissəsindən çıxmaq üçün yerdir. Göstərək balkonunu. Gələ buradan şuradan göstər. Balkon hissəsidir. 45 kvadrat, satış qiyməti 87 min manatdır. Real alıcı ilə qiymətli endirimlər nəzərdə tutulub. Kondisioner kimi mövcud, nəzərdə çatdıram ki, gəlin yerində baxın, qiymətini danışın. Sağ olun, salamat qalın.